axtardınız. McDonald's tam mərkəzdə, Heydər Parkı, Misir Parkı, məktəblərin yanında, 2-9 nömrə məktəbin yanında gözəl balaca kvadrat mənzilimiz satışa 40 kvadrat 80 min manata təmirli xanımlar və bəylər. Keçək bir dənə mənzillə tanış olaq inşallah ətraflı. Mənzilimizə daxil olmuşuq xanımlar və bəylər, tam mərkəzdə özünüzə balaca kvadratlı mənzil axtardınız. Bu da balaca kvadratlı mənzilimiz. Tam təmirli, dəyərli izləyicimiz. 40 kvadrat Kupçalıdır, dəyərli izləyicimiz. Xırdalanın tam mərkəzində gördüyünüz yerlər stoldur. Evin giriş hissəsi buradır. Evə daxilində solda yerləşir sanitar qovşağı. Xırdalanın tam mərkəzində xanımlar və bəylər, burada yerləşir bir yataq otağı. KFC, McDonald's-un altında Heydər Parkına, Misir Parkına 3 dəqiqəlik piyada məsafə. Burada yerləşir bizim gözəl, səliqəli, təmirli qonaq otağımız, dəyərli izləyicilərimiz. Bu yataq otağının da görürsünüz pəncərəsi var. Burada yerləşir bizim mətbəximiz, mətbəxin də pəncərəsi var, həyətinə doğru baxır. Burada isə yerləşir bizim xudmani də olsa eyvanımız. Start qiymət 80 min manatdır, dəyərli izləyicilərimiz. 40 kvadrat mərkəzdə. Real alıcı olsa endirim olacaqdır, narahat olmayın. Səhifəni takip edin, unutmayın. Sağ olun, var olun.